Deputatları Şurasının sədri deputat Azay Quliyev vətəndaş qiymətləndirilməsinin nəticələrini açıqlayıb. O bildirib ki, ilk dəfə olaraq layihələrin qiymətləndirilməsində vətəndaş rəylərindən istifadə edilib. Qeyd edib ki, bunu şərtləndirən amillər dövlət vəsaitinin xərclənməsində vətəndaş iştirakının təmin edilməsi, şuranın fəaliyyətinin aşkarlılıq və hesabatlılıq prinsipinin gözlənilməsi, vətəndaş iştirakçılığının təmin olunması, maliyyələşdirilənin layihələrin ictimaiyyətə tam açıq olmasıdır. Tətbiq olunan elektron vətəndaş proqramı nəticəsində vətəndaş layihələrinin məzmunu ilə öncədən məlumat əldə etmək imkanı əldə edir ki, bu da qeyri-hökumət təşkilatları arasında rəqabət mühitinin gücləndirilməsinə hesablanıb. Bildirilib ki, qeydiyyatdan keçən vətəndaşların sayı 10.930 nəfərdir. Vətəndaş rəylərinin silinmə səbəblərinə gəlincə, Azay Quliyev bildirib ki, proqramda qeydiyyatdan keçmək üçün tələb olunan məlumatlar düzgün qeyd olunmuyor. 10.930 vətəndaş bu prosesə qatıldı və iştirak elədi və təxminən 73 rayonu, şəhəri və deməli bölgəni əhatə etdi. Bütövlükdə bizə bu müddət ərzində 12.491 rəy daxil oldu. Yəni 9.030 vətəndaş 12.491 rəy ilə çıxış elədi. Bilirsiniz ki, biz orada rəy məhdudiyyəti qoymamışdıq. 1220-dən çox rəy silinmiş oldu. Bu bir daha onu göstərir ki, bu səs vermə prosesi mexaniki xarakter daşımayıbdır. Mütləq şəkildə hər bir vətəndaş verdiyi səsi əsaslandırmaq üçün ona rəy verməlidir və bu rəy də mütləq şəkildə bizim qaydalara uyğun şəkildə həyata keçirilməlidir. Buna görə də biz bildirmək istəyirik ki, bu müddət ərzində deməli 1220 rəy silinibdir.